Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində belə bir 3 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Həyət daşla döşənib, trapı var. Yəni zirzəmisi var. Alt daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura dəhlizidir. Sağ tərəf mətbəxidir. Bura yataq otağıdır. Döşəməsi taxtadır. Bura uşaq otağıdır. Bura qonaq otağıdır. Kombi sistemi yerləri çəkilib. Dediyim kimi sənəd bələdiyyənin qiymətləndirmə kağızıdır. Bu sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Qiyməti 47 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.